Ermənistan və ya separatçı rejimin Qarabağ, o cümlədən Xankəndi ilə bağlı hər hansı siyasi qərar qəbul etmək hüququ və ya iqtidarı yoxdur. Politoloq Zaur Məmmədov hesab edir ki, indiyə qədər hər hansısa qüvvələr erməni məsələsi altında öz geosiyasi maraqlarını həyata keçirməyə cəhd göstərirdilərsə, artıq belə olmayacaq. Rəsmi Bakının bütün maraqları nəzərə alınacaq. Artıq hər şey razılaşıb və ümumiyyətlə Xankəndi məsələsində, Qarabağ məsələsində və Cənubi Qafqazın gələcək iqtisadi siyasi düzənində ermənilər nə Xankəndində oturanlar, nə İrəvanda oturanlar, nə də ki digər şəhərlərdə oturanlar heç bir belə deyək siyasi qərarların verilməsinə malik olmayacaqlar. Bütün bu məsələlər Bakı və Moskva arasında birbaşa dialoq nəticəsində artıq həll olunubdur, yol xəritəsi də hazırlanıbdır və yol xəritəsi üzrə də biz bu münaqişənin post-münaqişə dövründə gələcək nizamlama prosesinin şahidi olacaq. Ekspert bildirir ki, Xankəndinin və hazırda erməni əhalinin yaşadığı digər ərazilərin Azərbaycana inteqrasiyası qaçılmazdır. Bu proses mərhələli şəkildə həyata keçiriləcək. O cümlədən Ermənistan hakimiyyətinin erməni əhalinin yaşadığı Azərbaycan torpaqlarındakı təxribat xarakterli hərəkətləri də diqqətlə izlənilir. Rəsmi İrəvan da, separatçı rejim də başa düşməlidir ki, bu cür addımlar cavabsız qalmayacaq. Təbii ki, Xankəndində bugün separatçıların fikirləri ilə, dedikləri ilə nə erməni cəmiyyəti, nə də ki artıq elə o bölgədə yaşayan erməni əhalisi razılaşır və bu fikirləri ciddiyə alır. Hamıya məlumdur ki, Xankəndindəki separatçılar 30 ilə yaxındır ki, elə öz xalqlarını aldatmaqla məşğul idilər. Bunun nəticəsini də biz gördük. İndi kimlərinsə belə deyək, qorunması altında olduqlarını zənn edən həmin bu qüvvələr yenə də bəzən çaşaraq, hədlərini aşaraq qırmızı cizgiləri keçməkdədirlər. Həmin o revanşist qüvvələr yaxşı olardı ki, keçmişlərinə baxsınlar və düşünməsinlər ki, bundan sonra regionda istədiklərini edə bilərlər. Zaur Məmmədov qeyd edir ki, Ermənistan təxribatçı hərəkətlərdən, revanşist xəyallardan əl çəkməli, 10 noyabr üçtərəfli bəyanatının şərtləri mahiyyəti üzrə icra olunmalı, bölgədə dayanıqlı sülh təmin olunmalıdır. Bu, Ermənistan üçün yeganə xilas yoludur.